Kanalımıza hoş gelmişsiniz. Bizi izleyerek en son haberlerden haberdar olun. Haber verdiğimiz kimi bugün Ermənistan-Azərbaycan dövlət sərhədinin Tovuz istiqamətində düşmənin növbəti təxribatı nəticəsində Azərbaycan ordusunun müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu Kiçik Çavuş Məmmədov Elşən Əlioğlu şəhid olub. Big Az Axşam Aza istinadən xəbər verir ki, 38 yaşlı Məmmədov Tovuzun Qaziqulu kəndindəndir. Evlidə 3 oğlu var. Allah rəhmət eləsin.